o bunu sanki ana öz ölümü ilə məylin qəzəbini soyutmaq istəmiş, bala qatili olmağının qarşısını almışdı. Bir il ara işlərinə gedib bir təhər dolandımsa, nəhayət daim iş tapıb işləməyə başlamışdı. Jimmy kəndindən olan bir vağlanın nahrını otağa gətirdi. Qonşu Musa Biğül'dən çox uydu ki, evlənmişdi. Bir kör poğlu var idi. Başqa kənddən olan qızın yaraşığı pis deyildi. Musa özü bir az qara dincmaz, aciddid olsa da, qız qan şirin deyib gülən şən əhvallı idi. Musa evdə az olurdu. Evə ayda 1 ya 2 dəfə gəlirdi. Cavan gəlin Səməndəgilə hərdən böyük gəlib Ayşə ilə hal əhvallaşırdı. O zaman səməndə gəlinə görüb hərdən onların söhbətlərinə də qarışırdı. Gəlin səməndəyə baxanda gülümsünür. Səməndəl də bu iliq münasibətə görə şişin nəzərlərlə onun bütün əmdanını başdan ayağa də hissür. Gəlin səməndəyin baxışlarından xoşhallanır, müxtəlif bəhanələrlə tez-tez gəlirdi. Bir gün günortayı yaxın Gəlin Səməndər gəl, gəlib Ayşə xalanı səslədi. Ayşə xala, Səməndər haqqdadır. Çəkdəymiş quzu mühnısını sındırıb dəmir mühbəb. Deyirəm ki, Səməndər o mühü axura belitsin. Axşam buzu pəyədə başı açıq qalsa, səhərə dək anasını əməcək. Ayşə Səməndəri çağırıb dedi. Səməndər, get kömək elə, tək adamdır kiminin üstünə getsin. Səməndə qadının ayxasına düşüb küçənə hərlənib Musanın heyətinə keçdi. Qadın Səməndə busu bu dedi. pəyə dedik dedi. Səməndə pəyə giran kimi qadın qapını bağladı. O qadının gözünə gəlmədiyi bu hərəkətinin döyüktü. Qapını aç ki, axılı yaxşı görəm. Ayaqmal, axora enirsən. Məni görürsən, bəsdir. Güləsmə, deyə Səməndə utqundu. Axı, ah, Egeydi. Bilən ola. Ə, yəni ki, kişisən. Nədən qorxursan? Məgər sən ana uşaqlasan? Yox. Biz qonşuyuq. Musanın üzünə mən necə baxığam? Ay fərsiz. Musa ayda bir və ya 2 dəfə evinə gəlir. Kişi evinə evlənəndə məgər elə özünü fikirləşə? Vəz fikirləşməsdiqadın nə vaxtadək özünü boğub onu gözləyəcək? Siz kişilər qadının xarici görünüşünə aldanıb seçirsiniz. Amma onun qəlbinin istəklərini, həvəsini düşünmürsünüz. Güləşmən, bu dediklərin mənim günahım deyil. Bunu mənim səyə deyirsən. Güləşmək səməndəyə biyaz da yaxınlaşıb belimi qucaqladı. Əlini onun bədənində gəzdirdi qaraşı dedi. Bax, səs eləmə. Səs eləsən, Həray Said deyəcəm ki, evdə tək olduğumu gölüb mənə sataşmaq istəyir. Səməndə çəxilmaz vəziyyətə düşmüşdü. Doğrudan da kimi inandıra biləcəkdi ki, o bu həyatda pis niyyətlə gəlməyib. Bir anlıq çölək andı, atası yadına düşsə də, gürəşməyin alışıb yanan bədəni onun hislərini körləşdirirdi. İlk döyüşdən sonra Güləsmər Səməndəyin çox qorxduğunu görüb ona bildirdi ki, qorxmasın. Sizin küçəyə tərəf olan pəncərə açıq olacaq. Çənd yuxuya gedəndən sonra könlün nə vaxt istəsə gəlsin. Çəməndə qadından uzaq olmaq istəyirdi. Amma Güləsmə, sən necə kişişsən ki, qadını istəməyəsən? deyib gecələr keçəndən sonra lampanı yandırıb pəncərəyə qoyurdu. Güləsmər onu əzizdəyib uşaq kimi dilə tuturdu. Bilirsən, səmən də mən istəyirəm ki, səndən oğlum olsun. Böyüyəndə sənin atana qardaşına oxşasın. Musa damova nə olacaq? Elə Musa yox şeyəcə. Səhv edirsəm güləsəmə biz günaha batarıq. Bizi şeytan yoldan çıxarıb, həqimiz bir cür cəzalanacaq. Allah istəyəndə nökərdən şah, şahdan nökər törədir. Bu gündə günəsmə ona demişdi ki: "Axşam gəl, yatmayıb səni gözləyəcəm. Bəsdir özünün uşaq kimi apardan. Mən qadınlığımdan qorxmuram, amma sən adını kişi qoyub qaçırsan" Atası gələndə səməndər daxilən rahat oldusa da bi yüzə vermədi. Evdə hamı yuxuya gedəndən sonra əvvəl istədi ki, getməsin. Amma Güləsmərin ona təənəli sözləri onu alçaltması, yadına düşəndə özünə sıxışdırmaq istəmədi. Digər tərəfdən elə bil özü də Güləsməyi görməsə narahat qalırdı. Sanki bu qadında elə bir qüvvə var idi ki, səməndər onu görəndə canavar görmüş boyuna döndü. Mayıl diksinib ayaaldı. Qalanlıq otaqda cəld küçəyə tərəfki pəncərənin qarşısına keçdi. Nusanın pəncerasından işıq gəlirdi. Mayılın şübhələri deyəsən öz dəstəyini tapıxdı. O asta-asta qapıya salı getdi, heyvana çıxdı. Səməndərin yatdığı otağın qapısına ağzında durdu. Qapını açıb görüb yavaş-yavaş otağa girdi. Oğlunun yatdığı yerə əl gətirdi. Yolğanda şəy boş idi. Sanki Maylın əlindən bütün bədəni dolaşan bir soyuqluq keçdi. Ani olaraq dondu, yenə özünə övək føydü. Bəlkə həyətə düşüb. Mayl öz otağına qayıdıb axşamdan qaranlıq olan, indi isə tək işıq gələn pəncərəyə baxdı. Heycanından nə qədər vaxt keçdiyini bilmədi. Qalanlıqda pəncərənin açıldığını, pəncərədən bir qaltının küçəyə endiyini gördü. Qaltı səs çıxartmadan oğru pişik kimi evə yaxınlaşırdı. Maymun ayaq üstəymişdi. Artıq danışmağa söz qalmamışdı. Gözündən yuxu getməyən maymun hava əməllə işıqlanmamış həyətə endi. Atını yəhərlədi. Yığılıb getmək istəyəndə ayvad oyanıb həyətə düşdü. Ağa tezdən halatələsəsən biraz gözləsəydin çay içib gedərdin. Yox, bu gecə qarma-qarışıq yuxular görmüşəm. İstəyirəm ki, əlaqətə düşəsəm. Heyvanata canavar dəymiş ola. Mayıl atını çəkib sağ olun deyərək atın üzərinə asıb o ası o asıldı. Əslində o səməndə ilə üzə gəlmək istəmirdi. Koi bir içücün çəçsin, hirsli başda aql olmaz deyiblər. Sakitliklə qərarımı gətirəm. Elə qərar ki, özümə də, Allah'a da xoş olsun. Mayıl kəndindən çıxanda kənd yuxuda idi. Necə yaylağı günəşin şəfəqlərinə bürünəndə Mayıl yaylaqda idi. Poloğlanla Xan oğlan malqaranı sərgibə eləmişdilər. Mayıl mehkərləri ilə çay içib dincəlməyə getdi. Yuxusuz qaldığı üçün yeqnozundan kimi yuxudu. Baş vermiş hadisə məyilə o qədər təsir eləmişdi ki, oyananda da yatağın yerindən durmaq, yattığı yerindən durmaq istəmirdi. Nəzərləri divara tutulmuş qonaq kənd çəşnili halçaya dikdi. Çəşnilərdəki xoş oxşar, oxşarlıqları müqayisə edərək başını qatmaq istədi, amma halçanın üzərində sanki bir insan görünürdü. Bax O qaşlağı da, o burnu da, o çənəsi də elə bir çəməndərdi. Xalçadan ona baxdı. Mayıl üzünü çevirdi. Yox.